yazılı toplantımızın yaygın ceza hakkını bilirsiniz. İki günden sonra 20 Yanvar faciasının nöbeti yıldönümü Respublika seviyesinde qeyd olunacak. Şehitlerin aziz kabilesi yad olunacak. Onların uyduğu şehitler kabarına büyük bir ziyaret göstermektedir. Halkımızın genel açık bütün nümayendeleri, ziyarlar, iştimaiyatı nümayendeleri, Fəxri Xiyabanın böyük hörmətlə, minnətdarlıq hissi ilə yad edilir və orada şəhid düşən, uyuyan bizim şəhidlərimizin xatirəsini anırlar. Bugünkü sərgi də həmin o qanlı yanvar faciəsinə həsr olunmuşdur. Və bu müsabiqə də məsul məqsədlə keçirilir ki, 20 yanvar hadisələrini xalqımızın azadlığa gedən yolda atdığı bu addımları göstərdiyi böyük qələbə və əzmkarlıq hissini, azadlıq hissini, müqəddəs ideyaları dəstəkləsinə əksəlindirsin. İndi burada Azərbaycan Rəssamlar İttifaqının katibi, xalq rəssamı Professor Anar Əli iştirak edir, sözü ona təqdim edir. Çox sorularım, əziz balalar, uşaqlar, oradan da böyük güzel bir günü yaşadık ona göre ki, baxmayaraq 28 yıl keçir, lakin bizim balalarımız 20 Yanvar hadisələrinə aid əsərlər. Doğuca köpəyimizdən başlamış. Ümumiyyə olar ki, bu yaddaş sərgisi. Ona göre 20 Yanvar hadisələri bizim xalqımızın azadlığı uğrunda düzdür, şəhid vermişlər. Ama bizim xalqımızın qəhrəmanlığını göstərir. Silahsız insanlar küçələrə öz dövlətini, öz varlığını, öz bağlarını qorunmaq üçün, azadlığı qorunmaq üçün köylərə çıxmışlar. Və biz bu 15 yaşına qədər uşaqlar arasında bu müsabiqəni keçirməklə bir daha yenidən böyüməkdə olan məsələ vətənpərvərlik hissinin aşılanması məqsədini əsas məqsəd kimi qarşımızda bulmuşuz. Çox sağ olun, minnətdarım. Əziz balalar, əziz tədbir iştirakçıları, mən ilk öncə Qətərin İcra Hökumətinin rəhbərliyinin cənab prezident məmbərinin və kollektivimizin salamlarını sizə çatdırıram. Qonaqlarımıza öz minnətdarlığımı bildirirəm. 20 Yanvar hadisəsi Azərbaycan tarixinə qəhrəmanlıq sərnaməsi kimi yazılıb. Bu bir mənalı şəkildə belədir. SSR-nin sübuta uğraması ərəfəsində əslində bu Azərbaycanda baş verən, Bakıda baş verən bu azadlıq hərəkatı və azadlıq hərəkatına qarşı bu Sovet ordusunun hücumlu tanklarla, zirəkli texnikayla əli boş insanlara verən hücumu əslində qalanda bu imperiyanın qarılmasını üçün bir qırıldığı. Və bu günləri beynəlxalq təşkilatlarda da böyük analitiklərin çoxları bunu təsdiq edirlər ki, bu hərəkat əslində Azərbaycan xalqının, Azərbaycan millətinin, Azərbaycan vətəndaşının rəşadətini, mərtliyini göstərdi. Əziz tədbir iştirakçılarım, hər bir cəmiyyətin ən böyük və ən məsuliyyətli vəzifələrindən biri millətinin başına gələn hadisələri tarixləşdirməkdir. Bunun üçün romanlar, povestlər yazılmalıdır, şeirlər yazılmalıdır, musiqi əsərləri bəsənilməlidir, eyni zamanda rəssamlıq əsərləri yazılmalıdır. İş elə gətirib ki, 90-cı ilə qədər Azərbaycan incəsənətində yaşanan faciələrə çox zəif münasibət bildirilib. Təkcə 1918-ci ildə gənc rəssam Bəhlül bəy Kəngərli Naxçıvanda yaşaya-yaşaya o qədim Azərbaycan torpaqlarından deportasiya edilmiş soydaşlarının həyatına münasibət göstərmiş və Naxçıvana gələn soydaşlarının portretlərini çəkərək çox məşhur olan qaçıq
Aşkınlar silsiləsini yaratmışdı. Və bu günləri həmin o silsilə hansının ki, tərkibinə 30-a qədər əsər daxildir, onlar bu günləri erməni təcavüzünü ifşa edən ən ləyaqətli, ən samballı bədii tarixi materiallardırlar. Gələcək sərgilərdə sizinlə yenidən görüşəcəyik. Çox sağ olun.